Bakı Şəhər Prokurorluğunun Prokurorluqda İstintaqa Nəzarət Şöbəsinin prokuroru 1983-cü il təvəllüdlü Müşfiq Orucoğlu Abdullayevin ölümü ilə nəticələnən qəza barədə cinayət işi açılıb. Qafqazinfonun əldə etdiyi məlumata görə faktla bağlı Yevlax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 263.2-ci yol hərəkəti və ya nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması ölümlə nəticələndikdə maddəsi ilə cinayət işi başlanıb. Bildirilib ki, hadisə dünən sübh vaxtı Bakı-Qazax magistralının 289-4-cü kilometrliyində baş verib. Müşfiq Abdullayev Gəncədəki evindən çıxaraq Lexus markalı 10MA133 dövlət qeydiyyat nişanlı avtomobili ilə Bakı istiqamətinə hərəkət edib. Saat 06:15-də avtomobil Yevlax rayon ərazisində hərəkətdə olarkən idarəetmədən çıxaraq aşıb. Nəticədə Müşfiq Abdullayev aldığı xəsarətlərdən hadisə yerində dünyasına dəyişib. İlkin ehtimala görə qəza prokurorun yuxulu olması səbəbindən baş verib. Hazırda istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, Müşfiq Abdullayev Kənd Təsərrüfatı Nazirinin sabiq müavini, Şəmkirin keçmiş icra başçısı Aslan Aslanovun və Axsafanın sabiq polis rəisi Elsəvər Aslanovun bacısı oğludur.